Auzubillahi minash-shaytanir-racim. Bismillahirrahmanirrahim. Ve bih nestein ve huwa khairu nasirin ve muin. Salam əziz tamaşaçılar. Xoş gəlmisiz bizim verlişdə. Yaduz o səçəsən verlişimizdə bu yerə yetişdik ki, artıq Allah təala möminlərin bəzi sifətlərini Quranda deyəndən sonra başqa bir möminlərin sifətlərinə yetişdik açın verişimizin verişimiz sona getirdi çatdırıb deyə bilmədi. İndi istəyirik bu təzə verişimizdə həmen sifəti nəzərinizə diyək. Ki dedi ki Qurani-Kərim 1400 il bundan qabaq peyğəmbərə və o e, zamanda yaşayan insanlara nazil olub. O məkanda nazil olub, o zamanda nazil olub, o insanlara nazil olub, amma onlara məxsus deyil Qurani-Kərim bütün dünyada yaşayan insanlara aittdir. Əlbəttə Quran-Kərim buyurur ki, bəzi ayələrdə buyurur ki, "Hudan lil-muttaqin". Quran-Kərim hidayət üçündür, amma təqvalı və imanı şəxslər üçün. Bu da ona görə idi ki, sünnə Quran-Kərimin ayələri Allahın sözü yalnız o kəsdə təsir qorxu ki, onlar həqiqətən Allah'a iman gətiriblər. Yoxsa əgər o kəs ki, Allah'a imanı yoxdursa, Qur'an-ı Kərim onda heç bir təsir qoymayacaq. Bu təbii məsələdir ki, bunu adi bir misallara da bənzətdi ki, əgər yaşadığımız mühitdə də nəzərə tutsaq, ailə üzvündə məsəl nəzərə tutsaq, ailə üzvləri ki var, məsəl 5 nəfərdən, 6 nəfərdən, 10 nəfərdən ibarətdir. Əgər o evin içində qardaş-bacıdırsa ya ata-ana ilə övladlarçı var, əgər onlar e, bir-birlərinə hörməti yoxdursa, onların sözləri bir-birinə təsir qoymayacaq. Əgər bir övlad valideinin sözünə əhmiyyət vermirsə və yaxud faalədin övladın sözünə əhmiyyət vermirsə və yaxud qardaş-bacılar da bu cür olsa, onların sözləri bir-birində təsir qoymayacaq. Söz o vaq insanda təsir qoyur ki, o deyilən söz ki, o tərəf bir tərəf bir şəxs tərəfindən ki var, o şəxs onun sözünə qiymət və əhmiyyət verir. Ki Allah təala Cümə surəsində də buyurur ki, o kəslər ki onlara Musa əleyhissalam tərəfindən ki böyük peyğəmbərlərdəndir. Yəni o yahudilər ki Musa (aleyhisselam) onlara nazil oldu və onlara kitab gətirdik. O kitabın adı Taurat idi və Musa (aleyhisselam) da bizim peyğəmbərlərimiz kimi və o birsəhir peyğəmbərlər kimi Tauratı, Taurat kitabını o insanlara oxuyub və mənalandırırdı və onları düzgün yola hidayət etmək istəyirdi, amma onlar Musa (aleyhisselam)ın sözünü eşidib əksinə səməl elədi. Allah təala buyurdu ki: Bu insanlar bənzəyir uzun qulağa. Nəyə görə necə nə həddən bənzəyir? O cəhətdən ki, bu uzun qulağın belinə yüç yığanda o fərq etmir ki, onun belinə o, yəni onu dərk etmir, başa düşmür o fərqi ki, onun belinə nə yüç yığılıb. Yəni onun belinə neçə ton qızıl da yığsan, qiymətli kitab da yığsan, qiymətsiz əşya da yığsan, onun üçün fərqi yoxdur. O yalnız ağırlıq hissidir. Bu insanlarca peyğəmbərin sözünü eşidib ona əməl etmirlər. Onlar onlar həmin uzun qulağa bənzirlər. Bunu Musa bu söz Musa ilə əsəlamın vaxtında olub, amma Allah Tala bizim peyğəmbərə bunu deyir. Deməli Allah Talan bulduqları bütün zamana, məkana aiddir. Bu bir növ başqa cür desək, Quran-ı Kərim ibret Keçən verişimizdə dediyimiz kimi, peyğəmbərin zamanında, yəni peyğəmbərdən öncə əlbəttə ərəblər o e, yarımadada, Ərəbistan yarımadasında yaşayan ərəblər, ki, indiki Səudiyyə Ərəbistanıdır, onlar cahil və cahiliyyət halında yaşayırdılar. Qızları diri-diri yerə basırdılar. Çün özlərinə qızlara, ar-bir ildər, qadınlara aşağı gözlə baxırdılar və sair-sər cahilliklər var idi sə qadınla kişi arasında özlərinə fərq qoyurlar. Bizim vəzifəmiz budur ki, əlbəttə o şəxs ki, həqiqətən mömündür və həqiqətən Qurana Allah -ı, imanı var, onlar qadınla kişi arasında fərq qoymaqları ixtiyarları yoxdur. Məgərinki İslam şəriəti özü-gələ İslam şəriəti özü-gələ qadınla kişinin arasında hansısa bir fərqi qoyar. Məsələn Qurani-Kərimdə var ki, Allah Taala buyurur ki, əgər bir şəxsin, bir şəxsin həm qız övladı ola, həm oğlan övladı ola, əgər bu şəxsin mirası varsa, evi varsa və sair başqa bir əşyası varsa, bu övladlar arasında bu bölünməlidir. Amma çiyə oğla qızdan iki bərabər çox düşür. Bunu İslam bu fərqi İslam özü gəlib qoyub. Və ya xod qadınla kişi cismi nöqteyi nəzərdən bir-birilə fərq edinlər. Məsələn, kişi cismi nöqteyi nəzərdən qadından güclüdür. Bu da təbii bir şeydir. Amma bir də var insanlar özləri cahillik nöqteyi nəzərdən gələ qadınla kişi arasında fərq qoyur. Bu da möminlərinin əlaməti deyil. Bunu nə üçün mən ola bilər kimsə qeyd edəcək ki, bu kim e, möminlərinin arasında olan şey deyir ki təkcə. Bu qeyri möminlər arasında da var ki qadına aşağı gözünə baxırlar. Aha. O cür ki söhbətlərimizdə dedi, indidə təkrarən dedi, dəfələrlə demişik. Qurani-Kərim o kəslər ki iman gətiriblər, onlarla işi var. Onları hidayət edir. O cəhildir, imanı zəifdir. Quranın sözü ona təsir qoymayacaq, oncaq Quran Kərimin ondan işi yoxdur. Bizim işimiz Quran Kərimin işi möminlərdir. O kəs ki, özünü həqiqətən iman ehli bilər. Çox təəssüf ki, o kəslər ki, özlərini iman ehli bilirlər, bəziləri həmin bu cəhil Ərəbın fikirlərinə qatılıb. Çox təəssüf mellan arasında bu göstəcə çarpır. Allah Taala həmin bu Hucurət surəsinin Hucurət surəsinin 13-cü ayəsində buyurur. Ya ayyuhan nas, es-sərəhmanur-rəhim, ya ayyuhan nas. İnna xalaqnakum min zəkər və unthə. Ey insanlar, ey insanlar. Biz sizləri iki cür yaradıq ki və qadın. Əlbəttə Qurani-Kərim başqa surələrdə, başqa ayələrdə buyurur ki, hər bir şey ki bu dünyada var, hər bir şey ki bu dünyada var, biz onları cüt yaratmışıq. Yəni qadın və kişi. Hətta bitkilər və ağaclar və sair-sər mövcuddur. Burada da Allah təala buyurur ki, ey insanlar, biz sizləri İki cür yaratmışıq. Qadın və kişi. İnna xalaqnakum min zekerin və untha. Və cəalnakum şu'uban və qabail. Və cəalnakum şu'uban və qabail. Biz sizi iki şəkildə yaratmışıq. Ya qadın, ya kişi. Biri sizisiz kişi, biri sizisiz qadın sonra nəyin adı? Sonra sizi dəstə-dəstə, qəbilə-qəbilə, tayfa-tayfa yarattıq. Qurana Kərim-in hər bir sözünün, hər bir hərfinin çoxlu mənası var. Təfsir, təfsir alimlərinin nəzərinə görə burdakı Allah təala buyurur ki, biz sizləri qəbilə-qəbilə, tayfa-tayfa yarattıq. Məqsəd bu. Allahın məqsədi burada bundan ibarətdir ki, Bir məqsəd elbetde ola bilər. Burda soxlu məqsədlər. Əlbəttə o ki biz bunu eşidirik ki biz sizi tayfa-tayfa yaratdıq. Yəni məsələn tayfa ki bizim zehnimizə gələndə o ki bizim zehnimizdə var, onu başa düşürük. Yəni bu tayfə biri bu tayfadan da, biri o tayfadan da. Amma da burada başqa şey də mənzur ola bilər. Bəlkə Baş başqa bir şey də məqsəd ola bilər ki Quran həfzi alimləri bunu buyurur öz təfsir kitablarında. Quran təfsirinin kitablarında ki burada məqsədə verilib budur ki Yəni biz sizi müxtəlif dillərdə, müxtəlif rənglərdə, müxtəlif boylarda və sair-sair sifətlərdə yaratdıq. Birinin boyu uzundur, birinin boyu gədəkdir. Birinin rəngi qaradır, birinin rəngi qırmızıdır, birinin rəngi sarıdır, birinin rəngi ağdır. Biri bu dildə danışır, biri o dildə danışır. Elə bu dünyada çib bu qədər dil var, bu da Allah təalanın böyüklüklərindən və möcüzələrindəndir. Allah Yaxşı, sual çıxır qabağa. Biri ola bilər sual versin çi. Nəyə görə Allah Taala bu 6 milyard ya 7 milyard, indi bilmirəm alimlərin statistikasına görə dünyada nə qədər insan var. İndi 6 milyard digə 7 milyard, 8 milyarddır ki, bu qədər insanı ki Allah Taala yaradıb. Nəyə görə hamısının bir boyda? Nəyə görə hamısının bir rəngdə? Nəyə görə hamısının dili eyni deyil? Hamza eyni olardı. Nəyə görə müxtəlifdir? Allah Tala buyurur ki: "Vəcəlnākum qabā'ilā". Üzərsiz vəcəlnākum şu'ūban və qabā'il litā'ārafū. Sizi müxtəlif sifətlərdə, müxtəlif rənglərdə, müxtəlif boylarda yaratdıq, ona görə ki, bir-birinizdən seçiləsiniz. Əgər hamı bir boyda, bir rəngdə Hamı bir dildə danışsaydı, yaşayış çətin olardı. Mənasız olmazdı yaşayışın, həyatın. Ən azından mənasızlığın biri bundan ibarət olardı ki, əgə bir şəxs cinayət edirsə, əgər hamı eyni rəqdədirsə, eyni boydadırsa, onda bu cinayətçi necə məğən olardı? Hətta diqqət eləmiş olsanız, bir cinayətçini, bir zanini tutanda onu yaxalayanda onu həbs edəndə ondan barmaq izi götürürlər çün hətta Allahın möcüzələrindən biri budur ki, insanların barmaq izləri də bir-birindən fərqlidir və ya xod bir insana cəlbə yaxşı iş görərsə, əgər hamı eyni sifətdə olsaydı, nəcür bilinlərdi ki, o yaxşı işi görən insan hansıdır ki, tə ona artıq hədiyyə verilsin Məsələn biri cinayət eləyərdi, yıxardı o bilsinin boynuna. Diğərdir ki, o edib, necə sübut etməyəcəklər o bunu? Və sair-sair səbəblər. Ki Allah Tala buyurdu ki, mən sizi belə yaratdım, müxtəlif şəkillərdə, müxtəlif rənglərdə, ta ki bir-birinizdən seçləsiniz, bir-birinizdən tanınasınız. li ta'arufu. Nə üçün deyib bunu? Ayən əvvəl deyir ki, mən sizi kişi və qadın yaratdım. Sizi tayfa tayfa, qəbilə qəbilə müxtəlif rənglərdə, müxtəlif boylarda qələbə verdim. Ta bir-birinizdən seçiləsiz. Nəyə görə Allah Taala bunu deyir? Çün söhbətimizin əvvəllə dediyimiz kimi ərəb zamanında olan cahlətdən biri bunlardan ibarət idi ki, onlar yəni kişilər qadınlara aşağı gözlə baxırdlar. Onları adam hesab etmirdilər. Allah Taala gəldi, bülüdü ki, mən ki sizi şiqadın yaratmışam Və ya xətt müxtəlif rəngdə yaratmışam. Bu deməkdir ki, o kəs ki kişidir, qadından üstündür. Və ya xətt Ərəbincayilərinə biri budur ki, o ki rəngi ağ idi, özünü qara rəhlidən, qara dərlidən üstün bilirdi. Allah Tala gəldi buyurdu ki, mən ki sizi qadın, kişi yaratmışam. O deməkdir ki, kişi qadından üstündür. Məcər o üstünlük İslamdir deyə bəy xidmət üzərzə elədi. Və ya xod oçası ki qaradı, o deməkdir ki ağdan aşağıdır onun məqamı. Və ya xod əgər o, hər kim bir şəxs müəllimdirsə, savatlıdırsa, professordursa bir çobandan, bir savatsız insandan üstündür. Bəli. Allah təala Quranda buyurur ki, o kəs ki savatlıdır, bəli, o, cəh o cəhətdən ki savatlıdır, savatsızdan üstündür. Çünki Allah Teala Qurani Kerimdə, hədislərdə də var ki, elmə insanları təşviq eləyir. Peyğəmbər buyurur ki, hər bir yerdə elmi öyrənin. Hər bir yerdə elmi öyrənin. Amma İslam bizə eyni halda icazə vermir ki, mən təkcəbbürlüy edim. Əgər mənim elmim varsa, mən təkcəbbürlüy eləməli, eləməliyəm. Buna İslam icazə vermir. İslam deyir ki, həqiqəli elm o elmdir ki, insan onu Allah üçün öyrənə. Nəzər belə ki, bir insan elmə Allah üçün öyrənir, yoxsa qeyrə Allah üçün? Aha. Yolu da budur ki, yollarından biri budur ki, nə qədər elm yuxarı getsə, təvazukarlıq da yuxarı getməlidir. İnsan təvazukarlığı çoxalmalıdır. Özünü məclisdə üstün tutmalı deyil, "Hökmdar mən, mən başda oturmalıyam, hökmən mənə bu cür hürmət qoyulmamalıdır." Allah təala deyir, "Bu rəngin müxtəlif olması və yaxud Boyun müxtəlif olması və ya xo başqa fərqlər, o deməkdir ki, bu üstünlük deməkdir. Bu sadəcə bir-birimizdən seçilmək üçündür. Sonra özü Allah Tala başqa bir səbəbdə deyir. Yəni o li taarafunu tamamlamaq üçün. Mən Allah Tala belə deyir ki, mən sizi müxtəlif yazdımsam, bir-birimizdən seçilmək üçün. Amma bilmək istəyirsiniz ki, mən Allahın yanında ən Hörmətli insan kimdir? Sadə dillə desək, hər möhtərm insan kimdir? Halatalarla biz tanımaq istəyirik. İnna akramakum inda Allahi atqaakum. Allahın yanında, əgər o kəs ki, möməndir, Allah tanıyırsa, Allah həqiqi imanı varsa, bizim gəlmə-mömən işimiz yoxdur dedi. Söhbətimizin əvvəlində və keçən söhbətlərimizdə də demişdik ki. Əgər həqiqəti Allah imanı varsa, Allah təala buyurur ki, inna inə ərəb ədəbiyyatında təkid üçündür. Yəni həqiqətən bu cürdür. Mən Allah təala deyə bilərdim digər dəşi: Əkrəmukum indəllahi ataqum. Sizin hörmətiniz, ən hörmətiniz Allahın yanında o kəsdir ki, imanı daha çoxdur. Amma Allah təala deyir: İnəkrəmakum. Yəni həqiqətən bu cürdür. Şəkk gəlməyin onda. Həqiqətən bu cürdür. Ki, ən hörmətli insan Allahın yanında sizlərdən o kəsdir ki, imanı çox olsun. Bunun mənası nədir? Nə nəticə almaq olar bundan? Bundan bu nəticəni almaq olar ki, yəni hətta o qara dərili insan, hətta qadın, hətta o savatsız, əgər savatsızın imanı savatlıdan çoxdusa və yaxud qara dərilinin imanı ağdərilidən çoxdusa və yaxud qadının imanı kişidən çoxdusa, bu Allahın yanında daha çox hörmətlidir sün imanı çoxdur. Allah üçün şərt imandır. İnna akramakum indallahi atqakum. Qazançı, qara, ağ, sarı, qırmızı bunlar Allah Tala üçün öz buyruğuna görə önəmli deyil. Sonra buyurur Allah Tala, İnnalllaha alimun, alimun khabir. Allah Tala həqiqətən bütün sizin əməllərinizdən ağahdır, alimdir və xaberdardır. Nə üçün deyir bunu? Yəni bu sözü Allah Tala deyirdi ki, bu işləri görməyin, qeybət etməyin, bir-birinizi güdüməyin, təcəssüs etməyin, qadın-kişi ağ-qara söhbətini salmayın. Nəticə Allah Tala bunu deyir. Sonra davamında buyurur ki, üz istə davamında buyurur ki, Allah Tala bilir ha, bütün sizin əməllərinizdən xəbəri var. Əgər Allah Tala'nın dediği bu işlərin əksinə getsəniz, Allah Tala bütün bu əməlləri görür və səhv mə bu işləri. Sonra buyurur Allah Tala başqa möminlərin sifətini daha yəni xulasələşdirir. Buyurur ki, innamal mu'minun lzina amanu billahi və rasuli thumma lam yertaubu və cahadu bi amwalihim və anfusihim fi səbilillah. Ulayka hums sadiqun. Allah Tala buyurur ki, möminlər innamə. İnnamə də inna çimi tə'kidi gətirir. Yəni yalnız bu kəssətdi möminlər. Hansı kəssərlərdi? Möminlər o kəssərlərdi ki, Allah'a və onun elçisinə iman gətiriblər, həqiqətən. Sözün həyəgi həqiqə mənasında. Summalam yartabu, iman gətirəndən sonra şək etmirlər ki, bəziləri çox təəssür ki, iman gətirdən sonra Allahda, peyğəmbərdə şək gəldilər. Və cahadü bi amvalihim və anfusihim və öz malları ilə, canları ilə Allah yolunda cihad edirlər. Yəni yeri gələndə o yerdəki islama xatir, Allah xatir öz malından kəsməlidir və yaxud öz canından kəsməlidir, keçinlər, keçinlər. Ulaya homo saliqun. Bu şəxslər ki, bu sifətlərə malikdirlər, Allah və peyğəmbərə iman gətiriblər, sonra şək etməyiblər, sonra öz canları ilə ya öz malları ilə Allah yolunda cihad edirlər, onlar düzgündülər. Onlar sadiqdilər. Hörmətli tamaşaçılar. Bizim bu neçə proqram davam edən verlişimiz ki, valide müəmmilləri sifətli Qurani Kərimdə bu verlişlə, yəni bu verlişdə sona yetir. Gələn söhbətlərimizi də başqa mövzu haqqında olacaq. Amma çox təəssüf ki, vaxt yetmədi ki, mövzuların xüsusiyyətləri haqqında daha çox bəhs eləyək. Ona görə məcburam sizinlə vaxtın az olduğu üçün. Bununla da bu proqramımızı, bu söhbətimizi başa çatdıraq və gələn verişimizdə təzə mövzu ilə sizin xidmətinizə yetişə inşallah. Vəsalamun aleykum və, və rahmetullah